Bugün məhkəmədə nələr baş verdi? Demək, xüsusi xidmət mühafizə xidmətinin əməkdaşları 7 nəfərdən ibarət. Bir nəfər də ki, icra hakimiyyətinin nümayəndə gəlmişdi. Onların ifadələri dinlənildi. Yəni, eyni senaridir. Hökumətin qurduğu eyni senari üzrə gedirlər. Əvvəlki şahid ifadələrindən bu ifadələr demək olar ki, seçir. Prokurorluğun qoyduğu qondarma ittihamlara uyğun ifadələr verilir. 4 nəfər də şahid ifadə verdi, 4 nəfər şahid. 3 nəfər, 2 nəfər daha doğrusu onlardan ifadələrində bildirdilər ki, bizi təzyiq altında ediblər, işgəncə altında müəyyən bir mənəvi təzyiqlər keçiblər bizə. Bir nəfərdir ki, şahid, axıncı, sonuncu, Famil İbrahim adında şəxs Asif Yusufni adını çəkdi. Güya ki, arada məsələn 15 metr məsafə olmasına baxmayaraq, o qədər səs-küyün içərisində güya onun təxribat xarakterli tapşırıqlar verdiyi ifadə etdi. Bu qədər. Məhkəmə prosesi eyni qaydada gedir. Yenə təqsirləndirən şəxs qismində biz olduq. Zərər çəkmişlər gəldi, heç bir şikayətləri olmadı. 4 şahid gəldi. Onlardan biri, mən hakimə təklif də elədim, gələn dəfə belə şahidlər gələndə narkoloji dispanserdən bir nümayəndə gətirsinlər, onu yoxlasınlar, o narkotiko istifadəçisidir, yoxsa kimdir, nə danışdığını da bilmirdi. Keçən dəfə də bir polis əməkdaşı mənimlə Asif Yusufli adını çəkdi. Sadəcə burada məsələ o deyil, bizim öyrəşmişik ki, həbs olunmağa gündəli hər dəfə. Sadəcə Azərbaycan vətəndaşın bu günə niyə qoyurlar? Və Azərbaycan vətəndaşı niyə bu günə qoyur özün? Adamı yandıran odur. Onlar da bizim vətəndaşı. Düz eləmirlər, səhv eləyirlər, yalandan ifadə verirlər. Əgər bizim bir səhvimiz varsa, biz hazırıq, hər bir cəzaya hazırıq. Heç nədən bizi 4 ay başqa yerdə gedib düşün, başqa ölkələrdə düşün ki, biz öz torpaqlarımızın azadlığını tələb eləmişik. Və bizi həbs eləyiblər, Allah haqqı gülərlər. Necə yana olur, bizim generalımızı şəhid eləyirlər. Biz çıxmışıq ordumuza dəstək verməyə, bizi həbs edirlər ki, siz orada təxribat yaradıbsınız. Heç bir təxribat da yaratmamışıq. Sadəcə Xalq Cəbhəsinin üzvü olduğumuza görə bizi həbs ediblər. Siyasi fəaliyyətimizə görə. Və prokurorluğun qoyduğu cızma qaradır. O bir iki dənə də şahiddir, gəlir. Elə onların dedi, heç özləri də bilmirlər nə danışır. Heç özləri də bilmirlər nəyə qol çəkiblər. Çünki müdafiəçilərimiz onlara suallar verir, belə qalırlar ki, nə desinlər olaraq. Bu qədər obrusu məhkəmə prosesi qaldı ayın 13-nə, səhər 11-in yarısı. Davam eləyir. Yəni, bunu demək olar ki, represiyalar davam eləyir. Bu mərhələdə şahid ifadələr bitərdir, şahid ifadələr davam edir. Var, qalıb elə, qalıb elə. Xüsusi dövlət mühafizə orqanlarının xidmətinin əməkdaşları, yəni xəsarət almışlar olub orada. Sadəcə heç bir şikayətçi olmadı, yəni, heç nə. Şey odur ki, bugünlər əsas Milli Məclisin mühafizə xidmətinin rəisi, müavinləri və əməkdaşları yəni ifadələr verdilər. Orada yüngülvari xəsarət aldıqların və qapının açarla asıldığın deyil, insanların yəni təzyiqi nəticəsində arxa tərəfdən də belə asıldıqların. Amma fərqli insan kütlənin sayı fərqli deyirlər. Eləsi deyir 5 nəfər indi içəridə var idi, eləsi var 1500, eləsi deyir 1000 nəfər. Və ciddi xəsarət almadıqlarım və bu prosesdə iştirak edənlərdən heç kimi tanımadıqlarım dedilər. Sadəcə olaraq bir nəfər şahid qismində, yəni onlar zərər çəkmiş qismində gəlmişlər. Şahid qismində bir nəfər çox müəmmalı ifadə verir, yəni bir gün polis arasında saxlayıb, sonuncu ifadə verəni deyirəm. Milli Məclisin qapısının açılmasını, açarla açılmasını kim tərəfindən açılır? Deyir ki, biz deyir orada olmuşuq, o açarla açılmayıb. Sadəcə olaraq qapı ilə İnsanların arasında bunlar sət formasında durduqda insanların o təzyiq etdikləri, yəni itələməyin nəticəsində alüminium qapılar aralanıb açılıb. Yəni əslində də orada da hər tərəf mobil kamerasında, nəzarət altında olandır. İçəri girənlər də bəllidir. Bir şey də deyirlər ki, hətta vətəndaşlardan bizə kömək eləyib insanları uzaqlaşdırmaq istəyənlər də var idi. Yəni buna kimi deyirlər. Desinlər ki, sırf hamısı oranı həqiqətən girib dağıtmaq istəyirlər. Yox, bir də Bakı Şəhər İcra Hakimiyyətinin bu Kommunal Təsərrüfat İşlər İdarəsindən nümayəndəsi gəldi ki, bəs bir gün sonra bilmişik ki, 1036 manat hardasa civarında
Şəhidlər Xəyabanının Aqlay daşlarının uçurulmasından bağlı ziyan dəyib. Və yani yerində de sual verildi ki, siz nə bilirsiniz ki, onu nə vaxt eləyiblər? Biz gündə orada nəzarət eləyirik. Belə bir icra hakimiyyətinin nümayəndəsi yani öz iradlarını bildirirlər ki, 136 manat yoxsa 36 manatda belə ziyan dəyib və elə çıxır ki, onu tələb edirlər ki, ödənilməlidir. Amma konkret kimlər tərəfindən heç bəlli deyil.